Salam değerli izleyiciler. Bu videomda size Dövlət İmtihan Mərkəzinin test toplusundaki mürəkkəb adları izah edeceğim. Biri mürəkkəb addır soruşur. Mürəkkəb adlar iki ve daha artıq sözlerin birləşməsindən əmələ gəlir və varlığı tək olan varlıqların adlarını bildirir. Bu baxımdan A variantı ilə və D variantı gedir. Səbəb ondan ibarətdir ki, bunlar mürəkkəb sözlərdir. Bitişik şəkildə yazılıb. Mürəkkəb adlar isə ayrı yazılır. Payız səhəri evdən çıxan isə söz birləşmələridir. Ona görə də o variantlarda çıxır. Bu, feli sifət tərkibi, bu isə ikinci növ təyini söz birləşməsi. Şah İsmail Xətai isə mürəkkəb ad hesabdır. Çünki ad təxəllüs və ya nisbə bildirir. Şəhərdən qıraqda qeyri təyini söz birləşməsidir. Hüseyin Əli mürəkkəb sözdür. Həvəskar sürücü birinci növ təyini söz birləşməsidir. Yaz günəşi isə ikinci növ təyini söz birləşməsidir. Qətran Təbriz isə ad və onun nisbəsini bildirir, təxəllüs bildirir və ona görə və ayrı şəkildə yazılmış iki sözdən ibarət olduğu üçün mürəkkəb ad hesab olunur. A, C, B və D variantlarının hamısı mürəkkəb sözlərdir. Bitişik şəkildə yazılmış mürəkkəb sözlərdən ibarətdir. Qız qalası isə mürəkkəb addır. Mürəkkəb adlar olan bəndi müəyyən edir. Baxsanız görərsiniz ki, A bəndinin hamısı mürəkkəb sözlərdən ibarətdir. Bitişik yazılan mürəkkəb sözlərdən ibarətdir. B variantından bitişik şəkildə yazılmış mürəkkəb sözlərdən ibarətdir. 53, 36, 415 sayları da mürəkkəb saylardır. Respublika, Cumhuriyyət, Muxtar Respublika, Federasiya adları mürəkkəb adlar hesab olunur. Ona görə Azərbaycan nüsxəsi doğrudur. Ad, soyad, ad təxəllüs, ad nisbə. Bunlar da mürəkkəb adlar hesab olunur. Və Respublika, rayon, şəhər tabeliyində olan idarələr, qurumlar, təşkilatlar hamısı onlar da mürəkkəb adlar hesab olunur. Ona görə cavabımız D variantıdır. Məsələn, günə baxan da digər çox mənalı həyat, bacı, hazır cavab sözləri kimi mürəkkəb sözlərdir. Burada da ilk gördüyünüz bu variantların hamısı bitişik şəkildə yazılmış mürəkkəb sözlərdən ibarətdir. Şah dağı isə mürəkkəb addır. Ümumiyyətlə, coğrafi adlardakı dağdır, təpədir, düzənlikdir, göl, çay, dəniz, okean adların hamısı mürəkkəb adlar hesab olunur. Biri mürəkkəb ad deyil, təqvimə düşmüş bütün özəl günlər hamısı mürəkkəb ad hesab olunur. Akademiya, universitet, institut, texnikum, kollecilərin adları da mürəkkəb adlar hesab olunur. Bayramlar da, onların da adları mürəkkəb adlar hesab olunur. Və dənizi də az öncə qeyd etmişdim. Vətənin azadlığı isə üçüncü növ təyini söz birləşməsidir. Ona görə mürəkkəb ad hesab olunmayacaqdır. Orden, medal adları da mürəkkəb adlara daxildir. Universitetdə qeyd etmişdim zaten. Bayram adlarını da yuxarıdakı testdə qeyd etdik. Bu isə mürəkkəb sözlü bitişik şəkildə yazılmış. Ona görə bu olacaqdır aid olmayan çay adları da həmçinin. Ki mürəkkəb ad hesab olunur. Nazirliklərin hamısı mürəkkəb addır. Həsən Ağa isə mürəkkəb bitişik şəkildə yazılmış mürəkkəb isimdir. İstiqlal ordeni, Ramazan bayramı, Şəhidlər xiyabanı isə mürəkkəb adlara daxildir. Hansı mürəkkəb adın ixtisarına şəkilçisi düzgün artırılmayıbdır? Bunların açılışına görə deyil, İxtisar formasında oxunuşuna görə artırılacaqdır. Bakı Dövlət Universitetinin yox, bu şəkildə oxuyacaqsınız, Budu-nun. Budu şəkildə dedikdə, ahənginə uyğun olaraq nun şəkildə artırmalıydı. Burada nin artırıb deyə yanlışdır. Məsələn, Y variantında Azərbaycan Pedagoji Universitetinin yox, Adpu-nun, Adpu-ya bu şəkildə sonuncu ahənginə uyğun artırılmalıdır. Və qısaldılmış şəklində.
Və burada nun artırıq deyə doğrudur. Beləcə də digər variantlar. Yazılışı səhv olan deyir. Respublika, rayon, şəhər tabeliyində olan idarə, təşkilat adlarının hamısı baş hərfləri böyüklə olur. Ona görə rayon sözü burada böyük olmalı idi. Təhsil sözü də böyüklə olmalı idi. Şöbəsi sözü də böyüklə olmalı idi. İstisna, içlərindəki yardımcı sözlər istisna. Yardımcı sözlər istənilən yerdə kiçiklə yazılacaqdır. Ona görə yanlış budur. Yardımcı sözlər əsasən köməkçi nitqələrindən ifadə olunur. Məsələn, Mir Qasımov adına Respublika Klinik Xəstəxanası. Burada adına sözü yardımcı sözdür. Baxmayaraq ki, digərlərin hamısı böyük hərflə yazılır, ancaq orada adına sözü kiçiklə olmalıdır. Və Heydər Əliyev adına Bakı Beynəlxalq Hava Limanı orada adına kiçik olacaqdır. Bakı Mədəniyyət və İncəsənət Texnikumu burada da digərlərin hamısı böyük, sadəcə orada və bağlayıcısı kiçik olacaqdır. Mürəkkəb adlardan neçəsinin yazılışında səhvə yol verilmişdir soruşur. Universitet, Akademiya, İnstitut, Texnikum, Kollec adlarının baş hərflərinin hamısı böyüklə yazılmalı idi. Ona görə də onun kiçiklə yazılması bir yanlışdır. Əgər təqvimə düşmüş günlərin baş hərfi ilk rəqəmlə yazılıbsa, ay da böyüklə yazılmalıdır. Və bu da dediyim qaydaya uyğundur deyə burada doğrudur. Akademiya böyüklə yazılır hamısı və burada böyüklə yazılıbdır. Fəxri adların sadəcə birincisi böyüklə yazılmalıdır. Bu ə böyüklə yazılıb doğrudur. Ancaq müəllimi sözü də kiçiklə yazılmalı idi. Digərləri kiçik olur. Əgər hərflə yazılıbsa, digərləri də kiçiklə olmalı idi. Burada isə böyüklə yazıbdır. Ona görə də yanlışlar 1, 4, 5 olacaqdır. Mürəkkəb adla ifadə olunmuş ismi birləşməkdən cümləni soruşur. Burada isə bütün variantlara nəzər salsanız görərsiniz ki, sadəcə mürəkkəb ad D variantında verilib, başqa heç bir variantda yoxdur. Azərbaycan şairi Məhəmməd Füzuli. Hansı mürəkkəb adın yazılışı düzgündür? Təhsil şöbəsində burada rayon sözü böyüklə yazılmalı idi. Dövr sülalə adlarının birincisi böyük, digərləri kiçiklə olmalı idi. Birincisi deyərkən onun fərqləndirici hissəsi də böyüklə olur. Məsələn, Tunç dövrü deyiriksə, bunun ilki Tunç adlanır, dövrü də ikinci hissəsi adlanır. Ancaq bunu fərqləndirmək üçün, məsələn, erkən Tunç dövrü deyirsinizsə, o zaman erkən sözündə böyüklə yazacaqsınız. Burada da paleolit dövrüydü bu. Ona görə də böyüklə yazılmalıdır. Və bunu fərqləndirən hissəsi hansıdır? Alt da ola bilər, orta paleolit da ola bilər. Ona görə də o hərfi də böyüklə yazılmalı idi. Burada P-nin kiçiklə yazılması bir yanlışdır. İnstitut böyüklə yazılmalıdır. Burada kiçiklə yazılıb adına yardımcı sözü kiçiklə yazılmasında bir problem yoxdur. Problem buradadır. Tərkibində günü olan və təqvimə düşmüş bütün mürəkkəb adların baş hərfləri böyüklə yazılmalıdır. Yəni, burada da H böyüklə, G böyüklə yazılmalı idi. Burada isə yuxarıda qeyd etdiyimiz dövr məsələsidir ki, bu da P da böyüklə yazılmalı idi. Digərlərinin yazılışında heç bir yanlışlıq yoxdur. B variantı ilə bağlı bir şey deyim. Vəzifə adları əsasən kiçik hərflə yazılır. Sadəcə olaraq 3 dənə vəzifə adının baş hərflərinin hamısı böyüklə yazılır. Azərbaycan Respublikasının Milli Məclisinin sədri, Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikasının baş naziri. Bunların vəzifə hissələrinin hamısı böyüklə yazılır adlarında. Digərlərində isə vəzifə hissəsi kiçiklə yazılmalıdır. Ona görə B variantı doğrudur. Cümlənin ortasında sıra sayı yaxud sifətin baş hərfinin böyüklə yazılmasının səbəbi nədir? Mürəkkəb adın tərkib hissəsi olması deməkdir ki,
Ona görə Y variantı olacaqdır. Bəzi mürəkkəb adların tərkibində bütün sözlərin baş hərfi böyüklə yazılır. Fikrinə uyğun gəlməyən soruşur. Uyğun gələnləri çıxırıq. Respublika, Cumhuriyyət adları, Federasiya adları böyüklə yazılar. Ad nisbə böyüklə yazılar. Ona görə 1 ilə 5-ə çıxırıq. Digərləri isə olacaqdır. Heç mürəkkəb ad olmayacaqdır. Ona görə 2, 3 və 4. Mürəkkəb adlardan hansıların yazılışında səhvə yol verilmişdir? İstiqlal ordeni, orden adları, medal adları dırnağın içərisində yazılmalıdır və bundan əlavə orden sözü kiçiklə yazılmalıydı. Uzaq sahillərdə film adları dırnağın içərisində yazılar, ancaq dırnağın içərisində yazılmasına baxmayaraq, S da kiçiklə yazılmalıydı. Bir yanlış da budur. 1, 2. Park, xiyaban adlarının da sadəcə birincisi böyük, qalanları kiçik olmalıdır. Belə desək, xüsusi ad hissəsi böyüklə, imami hissəsi kiçiklə olmalıydı. Bu da yanlışdır. Qalanlarında isə yanlışlıq yoxdur. 1, 2 və 4 olacaqdır. Mürəkkəb adlardan hansının yazılışında səhvə yol verilibdir? Yardımcı sözdür. Kiçiklə yazılmalıydı. 2. Sonra dırnağın içində yazılması doğrudur. Ancaq gözəl sözü kiçiklə yazılmalıydı. Bir yanlış da budur. Və Şamax rayon təsir şöbəsi isə böyüklə yazılmalıydı. Rayon şəhər tabeliyində olan idarə təşkilat adlarının baş hərflərinin hamısı böyüklə olur qaydasına əsasən. Və yanlış deməli 2, 4 və 5 olacaqdır. Mürəkkəb adların yazılışı hansı cərgələrdə düzgün verilmişdir soruşur. Fəxri adlardan Azərbaycan milli qəhrəmanından başqa qalanların ilk hərfi böyük, qalanları isə kiçik olmalıydı. Demək ki, burada yanlışdır. Coğrafi adlarda xüsusi hissə böyüklə yazılar, ümumi hissəsi isə kiçiklə yazılar. Demək ki, bu doğrudur, sakit sözü onun xüsusi adıdır. Okean isə ümumilik bildirir deyə kiçiklə yazılıb doğrudur. 2. Doğrudur. Azərbaycan Dövlət Nəşriyyatı N böyüklə yazılmalıydı, X isə kiçiklə yazılmalıydı. Demək ki, bu da yanlışdır. İstiqlal ordeni dırnağın içərisindədir. Doğru şəkildədir. Abidə sözü kiçik, Orxan Yenisey isə onun xüsusi hissəsi böyüklə. Burada da bir problem yoxdur. Akademiya hamza baş hərfləri böyüklə doğrudur. Mərkəzi seçki komissiyası bu da hamza baş hərflərinin böyüklə yazılmasında bir yanlışlıq yoxdur. 2, 4 və 5 olacaqdır. Mürəkkəb adların yazılışı hansı cərgələrdə düzgün verilmişdir soruşur. Qəzet, jurnal adları, nəşriyyat adları hamısı dırnağın içərisində yazılmalıdır. Demək ki, bir doğrudur. Azərbaycan Dövlət Nəşriyyatı da bütövlükdə böyüklə hamısı yazılmalıdır, doğrudur. Abidələr sözü kiçiklə yazılmalıydı, bu yanlışdır. Sonra xəstəxanası sözü böyüklə yazılmalıydı, bu da yanlışdır. Əməkdar yanlış düzgünləri soruşur. Düzgünlər oldu 1, 3, 1, 4, 5. Yox, 4-də X hərfi ilə və elim və buradakı X kiçiklə yazılmalıydı. Bu da yanlışdır. Cavab olacaq 1, 3, 5. Birinci tərəfi dırnaq içərisində yazılmalıdır. Ümumiyyətlə, dırnaqların içərisində, birinci tərəfə dırnağın içərisində yazılanlar nədir? Onları mən bir sadalayım sizə. Orden, medal, bədii əsər, opera, balet, kinofilm, qəzet, jurnal, kinoteatr, mehmanxana, nəşriyyat,
kafe, restoran, düşərgə, yeməkxana, mağaza kimi sözlərin birinci tərəfi dırnağın içərisində yazılmalıdır. Bu sadaladıqlarıma əsasən o zaman olacaq, burada qəzet demişdim, burada qəzet var, mağaza demişdim, bunu buradan götürəcəyim. Əsər adları, bədii əsər adları da demişdik və demək ki, bir də bunlar nə etməli idi? Dırnağın içərisində yazılmalı idi birinci tərəfi. Bir daha həmin qaydaya əsasən baxsaq, orden, medal adları dırnağın içərisində olmalıdır. Biri bu. Qəzet, jurnal adlarında demişdik. Bu da dırnağın içərisində olmalı idi. Opera, balet adları da dırnağın içərisində olmalı idi. Və bu da 1, 2, 6 olacaqdır. 23-cü suala baxırıq. Cədvəldə tünd qara hərflərlə yazılmış sözlər əsasında müəyyən edin. Tünd qara hərflərlə yazılmış sözlərimiz bunlardır. Bu hissədə yalnız doğruları seçməliyik. Burada isə doğru yox, yanlış variantları seçməliyik. Yəni, sualın şərti bundan ibarətdir. İkinci sözün baş hərfi kiçik yazılmalıdır. Bəli, qayda üçün, qeyd üçün deyim ki, bəy, ağa, xan, mirzə bu tipli sözlər aid olduğu sözün sağ tərəfində burada gələrsə, kiçiklə, önündə gələrsə, böyüklə yazılmalıdır. Deməli, indi aid olduğu sözdən sonra gəldiyi üçün kiçiklə yazılmalıdır və yazılıbdır, qaydası doğrudur. Birinci sözün baş hərfi kiçiklə yazılmalıdır. Xeyr, nəcə sözü kiçiklə yazıla bilməz. Bizdən doğrunu seçir bu hissədə. Ona görə də ikinin üstünə xətt çəkirik. Birinci sözün baş hərfi kiçik yazılmalıdır. Xeyr, qeyd etdiyimiz kimi titullar aid olduğu sözün önündə gələndə böyüklə yazılmalıdır. Və Mirzənin də böyüklə yazılması doğrudur. Bu isə kiçiklə yazılmalı deyil, səhv variantdır. Bizə də səhv lazım idi deyə üçü qeyd edirik. Birinci sözün baş hərfi böyük yazılmalıdır. Fikri doğrudur. Ancaq burada yanlışı istədiyi üçün üstündən xətt çəkirik. Birinci söz özündən sonraki sözə bitişik yazılmalıdır. Xeyr, Mirzə ayrı, Ələkbər ayrı olmalıdır. Və bu da doğru fikir, yanlış fikirdir deyə bunu götürürük. Çünki bizdən bir daha deyirəm yanlış istəyir. Ona görə cavab 1, 3, 5 olacaqdır. Yenə 24-də dırnaq içərisində yazılanları soruşur. Dırnaq içərisində yazılanmalı olacaq opera, balet adları. Deməli, Koroğlu burada dırnağın içərisində olmalı idi. Mehmanxana demişdik, mağaza demişdik. Onların da adları dırnağın içərisində olmalıdır. Deməli, iki də götürüləcəkdir. Ondan sonra əsər adları, bədii əsər adları da dırnağın içərisində olmalı idi demişdik. Deməli, Səhər romanı da dırnağın içərisində olmalıdır. Qəzet, jurnal adları da dırnağın içərisində olmalı idi demişdi. Demək ki, bunu da götürəcəyim. Yenə dırnağı soruşur. Nəşriyyat adı da dırnağın içərisində olmalıdır. Biri qeyd edirik. Əsər adları dırnağın içərisində olur. Qeyd edirik. Orden, medal adları dırnağın içərisində olur. Bunu da qeyd edirik. Restoran, kafe, mağaza, mehmanxana adları da dırnağın içərisində olur deyə bunu da qeyd edirik. Test sorusunda 25 dənə sual var idi. Əziz dinləyicilər, dediklərimdən əlavə olaraq burada sizə bir lüğət göstərəcəm. Bu lüğət çox önəmlidir. Buradakı qaydalara bir-bir baxsanız, videonu saxlayaraq olsanız, görərsiniz ki, buradakı qaydalar sizə çox kömək olacaq testləri yazmaqda. Ona görə bunları sizə mən göstərirəm. Siz də videonu saxlayaraq buradakılara nəzər salın, qaydaları, qeydləri özünüz üçün yazıb götürün. Növbəti səhifəmiz budur. Burada çox önəmli olan qeydlər olunubdur və ondan əlavə qaydalar var. Onlarla da siz də tanış olun videonu saxlayaraq. Və sonuncu səhifə.
Bunlar da çox önəmlidir. Dediyim qaydaların, qeydlərin demək olar ki, hamısı burada var. Bu qədər dəyərli izləyicilər.